Salam, hörmətli Abşeron Əmlak Agentliyi kanalının izləyiciləri. Masazır qəsəbəsi 4393 yaşayış kompleksində çox gözəl bir mənzilimiz satışa çıxıb. Mənzil 70 kvadrat metr sahədən ibarətdir. Qanuni 2 otaqlıdır. İkinci mərtəbədə yerləşir. Bağçalı evlər tərəfdədir. Polu parketli gördüyünüz kimi hal-hazırda mən girişdəyəm. Gizli işıqlarla yuxarısı bəzədilib. Sanitar qovşaq ayrı-ayrıdır, görünən də mətbəxdir. Və 2 qapı, 2 otaq. Mətbəxdən başlayaq. Deməli, mətbəx mebeli ilə təchiz olunub. Mərmərdəndir mətbəx mebelinin üstü. Hər bir otaqda bu gördüyünüz lüstrdan quraşdırılıb. Dediyim kimi, bağçalı evlər tərəfdə yerləşir. Məktəbə, parka tam yaxın məsafədədir. Ərazini göstəreyim. Sanitar qovşağı göstərim ayrı-ayrı dediyim kimi. Vanna ilə də təchiz olunub. Nədir farqısı? Tüküneti var. Və qonaq otağı. Qonaq otaqda gizli işıqlarla bəzədilib, lüstrlar var. Kifayət qədər geniş qonaq otağı var. Kondisionerlərin yeri qoyulub. Qiymət və digər suallar haqqında buyurub əlaqə saxlaya bilərsiniz.